İkinci Qarabağ müharibəsi zamanı Türkiye tərəfindən göstərilən dəstək bildiyiniz kimi bütün Azərbaycan xalqını çox məmnun etdi. Bu təbiidir, çünki iki qardaş ölkə daim bir-birinin yanındadır. Bunu Prezident İlham Əliyev martın 9-da Türkiye Böyük Millət Məclisinin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıcın başçılıq etdiyi nümayəndə heyətinə qəbul edərkən bildirib. Və əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyip Erdoğanın ilk saatlardan bizə verdiği dəstək, siyasi, mənəvi dəstək əlbəttə ki, bizi çox ruhlandırdı. Və eyni zamanda Türkiye Böyük Millət Məclisinin rəhbəri, hörmətli Mustafa Şentop və parlament üzvləri də bizə dayanışma və dəstək göstərmişdir. Yani bu müharibə günleri bir daha gösterdi ki, ne kadar bizim halklarımız birbirine bağlıdır, ne kadar birbirine sevgiyle ve saygıyla yanaşır. Ve bu yakınlarda EKO'nun zirve görüşünde de aziz kardeşim Sayın Cumhurbaşkanı da Azerbaycan hakkında bizim zəfərimiz haqqında çox gözəl sözlər demişdir. Və bu zəfəri qeyd etmək üçün, kutlamaq üçün bildiyiniz kimi Bakıda keçən ilin sonunda əskəri hərbi keçid keçirilmişdir. Onu da bildirməliyəm ki, Türkiyənin basını da bütün ictimai qurumlar bu müharibə dövründə yani Azerbaycan'a çok büyük destek gösterdiler. Ve biz bunu çok yüksek kıymetlendiririk. Ve bugün bizim bölgemizde yeni vaziyet yaranmıştır. Yeni reallık, yeni gerçek yaradılmıştır. Artık Dağlı Qarabağ münaqişəsi tarihte kaldı. Artık çözüldü, bitti. Ve şimdi geleceğe bakmalıyız. Və bölgəmizdə iş birliği haqqında düşünməliyik. Xüsusilə ulaşdırma projelerinin həyata keçirilməsi, Zəngəzur koridorunun açılması çox önəmli məsələlərdən biridir və əminəm ki, birgə səylərlə buna da nail olacaq. Sizə bir daha ürəkdən salamlayıram, xoş gəlmişsiniz.